Salam əzizləri, bugün sizi Xırdalanda 2-ci Milyonlər məhəlləsində belə bir 2 mərtəbə 4 otaqlı həyət evi ilə tanış edirik. O gördüyünüz yerdən həyətinə maşın girəndi. 8 daş kürsülüdür. Tam təmiridir. Eyvanıdır, pləkanıdır, ikinci mərtəbəyə çıxır. Qonaq otağından başladıq çəkilişə. Qonaq otağı da kombi sistemi çəkilib. Belə bir dizaynı var. Görsənli. TV stendi. Mətbəxidir. Geniş ölçüsüdə mətbəxi var. Sanitar qovşağıdır. Çıxırıq ikinci mərtəbəyə. İkinci mərtəbə ilə 3 otaqlı, 3 otaqla tanış olmaq. İkinci mərtəbədə belə bir dəhlizi var. Bu bir yataq otağıdır. Göstəririk. İkinci yataq otağı. Qabaqda eyvanı da var. Bu da uşaqlar üçün nəzərdə tutulmuş. Üçüncü yataq otağı. Bu da sanitar qovşağıdır. Yerləşdiyi Xırdalanda, 2-ci Milyonlər məhəlləsində çox yola yaxın məsafədə belə bir 2 mərtəbəli, 4 otaqlı həyət evlərimiz. Kupçalar var, kombi sistemi də çəkilib. İpoteka da yararlıdır. Sizin nə əmlakınız varsa satışda buyurun bizə müraciət edin. Kanalımıza vaxtınıza görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiyməti aşağıda qeyd olunacaq.